Verilişimizin sponsoru Bolkart'dır. Bolkart Bank of Baku'nun taksit kartıdır. O, müştərilərə rahat-rahat alışveriş etmək və bala-bala ödəmə imkanı yaradır. Bolkart ilə siz həm ölkə daxilində, həm də xaricdə alışveriş edə bilərsiniz. 31 mart nə günüdür? Vallahi mən buralarda yaşamaq başlayacağımı bilmirəm, vallahi. Milli Həmrəlik günü. Vallahi, nə bilim, mən onu bilirəm ki, dəlilərin bayramı da 31 mart. 31 mart Azərbaycanlıların soyqırımı günüdür. Soyqırımı? Aa, bunu bir yazmadan çıxım. 31 mart nə gündür? Nə biləyəm? Milli soyqırım günüdür. Bu Noruz bayramı. Soyqırım, Azərbaycanlıların soyqırımı. Səhv eləmirəmsə, azidə olan şey deyildi o Latin 31. Həmrəlik günüdür. Soyqırım günü. 31 mart ilə bir gün yoxdur bayramla əlaqədə. 31 mart ilə nə gün olur? Ermənilərin soyqırımı deyim, ya necə? Azərbaycanlıların soyqırım günüdür. Dünya Azərbaycanlılarının nə günüdür 31? Soyqırımdır. 31 mart Azərbaycan soyqırımın günüdür. Azərbaycanlılara ermənilər tərəfdə soyqırımın günüdür. 31 mart. Kim törədib bu soyqırım? Yəni o haqda deyə bilməyəcəm sizə bir şey. Çox təəssüf. Ermənilər kim törədəcək? Vallahi nə bilim, mən bilmirəm. Mən uzun illər burada yaşamamışam. Kim törədəcək? Slavyanlar, millət olaraq Slavyan. Ermənilər. Hamısı kim törədəcək? Ermənilər də, yəni ki. Ermənilər. Soyqırım yəqin ermənilər törədər. Kim törədər? Bəs neçənci ildə olub soyqırım? Onu söndürüm deyək. Yəni neçənci ildə təxminən? Mən bilmirəm, xanım. Çəkib biabır olaram sonra. Öz elə pis mənim, beynim doldub deyək o suallarını. Bilmirəm. 1990-cı illərdə. Valla indi o soyqırımı, nə bilim, 90-cı ildə, neçənci ildə bir nə o zələmirəmədim. 1918-ci ildə, 31 mart. Yəni, burdan 22 ildə çıxmışam, bilmirəm, valla. 18-ci ildə. Azərbaycan soyqırım 90-lar, 93-ə zada düşür, da elə bir günə. 91-ci ildə. 88-də başlayıqlar olur. Əvvəl 1905-də olub əvvəli. Səhvənəmsə 92-də, 90-cı, 92-də. 1918-ci, 20-ci illərdə. 1918-ci ildə olub Bakıda və Azərbaycan digər rayonlarında.